xoş gördük sizi, hörmətli televiziya tamaşaçıları. Sağlıq olsun verilişi yenidən efirdədir. Və 2017-ci ilin Endokrin Mərkəzə həsr olunmuş sonuncu buraxılışını mən, həkim endokrinoloq İlhamə Məmmədova sizə təqdim edəcəm. Endokrin Mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Hörmətli tamaşaçılar, söhbətimiz təbii ki, endokrinologiya ilə bağlı olacaq və studiyamızın qonağı endokrin mərkəzinin baş həkimi, cərrah endokrinoloq Sadiq Bəbirovdur. Sadiq doktor, xoş gördük sizi. Çox sağ olun. Doktor, bugün də qalxanvari vəzdən gəlin danışaq və qalxanvari vəzin funksiyasının müayinəsindən. Təbii ki, pasiyenti ilk olaraq biz görməliyik. Şikayətlərini dinləməliyik, palpasiya etməliyik, yəni əli ilə vəzin yoxlanması. Çox vaxtı da pasiyent qəbula gəlir, deyir ki, doktor, əlindən bax, de görüm, zobun var yoxsa yox. Təbii ki, bunlar kifayət deyil. Mən istərdim ki, siz deyəsiniz bizim tamaşaçılarımıza, hansı müayinələrdən pasiyent keçməlidir və biz hansı müayinələrə onu yönəldə bilərik? Buyurun. Əvvəla çox sağ olun. Bu, həqiqətən endokrin mərkəzinin bu il son buraxılışıdır. Amma düşünürəm ki, biz bütün həkim kollektiv olaraq, endokrin mərkəzinin həkimləri olaraq, xalqımızın bizi izləyən tamaşaçılarını və yaxud onların yaxınlarını bu il müxtəlif patologiyalar barəsində məlumatlandırdıq. Bu, təbii ki, bir savab bir haldır. Ən azından insanlarda tibbi mariflənməni artırırsan, insanların xəstəliklərə, diagnostikaya, müayinəyə, müalicəyə, həkim seçiminə baxışları tamam fərqli olur. Və bütün bunlar nəticə etibarilə insanların sağlamlığı xidmət edir. Verilişimizin ilkində ilin əvvəlində qalxanvari vəzindən başlamışdıq, sonunu da qalxanvari vəzindən bitiririk. Niyə qalxanvari vəz, niyə qalxanvari vəz? Çünki qalxanvari vəzindən həqiqətən nə qədər çox danışdıqca, bir o qədər buna tələbatın, bir o qədər buna ehtiyacın olduğunu görürük. Bütün orqanlar, sistemlər endokrin vəzlərdir və hər bir orqan və sistem özünə məxsus hormonlar sintez edilir. Hələ bugün elmə məlum olan və ildən ilə artır ki, demə, məlum olmayan filan orqanda filan hormon sintez olunurmuş, bu orqanizmə gedən filan maddələr mübadiləsinin tənzimləməsində iştirak edir. Və bütün bunları, bu böyük bir mexanizmin, mürəkkəb bir biokimya mexanizmin başında qalxanvari vəz durur. Necə deyirlər? Qalxanvari vəz orqanizmin dirijorudur. Həqiqətən, bütün istər endokrin vəzlər olsun, istər digər orqan və sistemlər olsun, onların inkişafı üçün qalxanvari vəzin hormonları stabil olmalıdır, normada olmalıdır. Biz bunu yalnız yoxlayan anda bilirik. Amma günümüzün bəlli bir saatlarında bilə bilmirik, gecə yatanda bilə bilmirik, gündüz işləyəndə bilə bilmirik, stres keçirdəndə, əsəb keçirdəndə, qadınlar hamilə olanda, aybaşı siklində, hər hansı bir digər orqanlar və sistemlər üzərində cərrahi əməliyyat keçirəndə, xəstəlik keçirdəndə, soyuqlayanda, fəslin müəyyən hallarında, yazda, qışda, faizdə, yəni tələbatdan asılı olaraq nə cür bunlarda iş gedir, bu bilinmir. Bu xüsusilə sağlam orqanizm özünü idarə edir. Yəni, özünə lazım olan hormon ifraz edir. Lakin, əgər söhbət xəstə orqanizmdən gedirsə, əgər söhbət zobu olan adamdan gedirsə, hər hansı bir zobda bir iltihabı prosesmi, bir düyünlü zobmu, zəhərli zobmu və yaxud əməliyyatmı keçirdib, xərçəngmi keçirdib, bütün bu xəstəlikdən əziyyət çəkən insanlardır. Artıq bu qalxanvari vəz orqanizmin dirijorluğu funksiyasını itirib sayılır. Bu halda həkim bu funksiyanı həyata keçirməlidir. Bax, bugün bizim ən aktual problemimiz, ən zəif problemimiz budur ki, zobdan əziyyət çəkən insanlar efir vasitəsilə görürlər, filan müayinələrdən keçmək lazımdır. Heç həkim müayinəsindən keçmədən gedib keçirlər, müayinələrin nəticələrinə baxırlar, normativə baxırlar. Hə, normadır, demək ki, problem deyil. Amma necə gedib qan analizi verib, qan analizi gedib verəndə stres keçirdibmi, yemək yiyibmi, neçə saat qabaq yiyib, ümumiyyətlə hərəkət eləyibmi, siqaret çəkibmi və s. ilaxıra. Bunlar göz ardına alınır. Təbii ki, bunlar da mütləq müayinədə öz əksini, mənfi əksini tapır. Əvvəllər ultrasəs müayinəsi də
yox idi, hormonal müayinələr də yox idi. Zob olan adamlara ancaq baxış var idi. Və həmin baxış, o klassik baxış bugünkü gündə də var. Bu xüsusilə cərrahlara daha çox aiddir. Cərrah əli ilə, məsələn, mən bir cərraham, əlimlə ultrasəs müayinəsi nə qədər yazır yazsın, mən bir əlimlə onun sərtliyini bilməsəm, o qalxanvari vəzin, onun ətraf toxumları münasibətini bilməsəm, boyun linfo vəzlərini özüm əlimlə əlləməsəm, bəzən olur ultrasəs müayinələri həqiqətən səhv yazır. Və yaxud normalı anormal yazır, anormalı normal yazır, amma əllə bunu görürsən, ən azından şübhə də olur, bir daha ətraflı müayinə aparırsan. Və bilirik ki, qalxanvari vəzin ölçüsü nədir, yerləşimi nədir, hara enir, inkişafı nədir, diffuz böyüyüb, qarışıq böyüyüb, düyüm varmı, yoxmu, boyun linfo vəzləri əllənirmi, əllənmirmi, ağrılıdırmı, ağrılı deyilmi? Bax, bunun böyük əhəmiyyəti var. Xəstə gəlir, müayinədən keçib, diaqnozunda təsir müəyyən olunub ki, bunda zəhərli zob var və gedib ultrasəs müayinəsindən keçib, həqiqətən orada düyünlər də var. Xəstəni bəzi həkimlər yönləndirirlər cərrahi əməliyyata. Amma gəlir xəstəyə bir baxışda, xəstə ağrıdan dura bilmir. Baxırsan ki, iltihabdır. Demək ki, burada zəhərli zob da yoxdur, burada o düyün də yoxdur, yalancı düyündür. Hə, bir dənə iltihab əleyhinə müalicə yazırsan, 10 gündən sonra xəstə gəlir gül kimi. Bax, bu əl baxışı olmasa, osteomit olduğunu bilə bilməzsən. Baxın, nə qədər də klassik metod olsa, bugün böyük əhəmiyyət kəsb edir. Düzdür, az da olsa, amma əhəmiyyət kəsb edir. Demək olar ki, həftədə ən azı 2 nəfər, 3 nəfər xəstəni biz o baxışla strumik diaqnozu qoyub əməliyyatdan uzaqlaşdırırıq. Halbuki başqa yerdə artıq onu əməliyyat masasına uzadırdılar. Bax, bu incəliklər var. Çünki iltihab olanda qalxanvari vəzin strukturu yığılır, bərkir, bərkəndə onun hormonları qana sıçrayışı olur və sıçrayışda hormonal müayinələrdə görünür ki, hormonlar yüksəkdir. İltihab olduğuna görə, iltihab ocağına olduğuna görə orada yalancı düyünlər formalaşır. Ultrasəs müayinəsi onu düyün kimi əllənir. Get ki, əməliyyat ol, xərçəngə keçəcəksən və s. Bu kimi yanlış yönləndirmələrlə insanları yanlış müalicə növünə yönləndirirlər və bu da onu yönləndirən həkimə bir şey olmur. Düzdür, günah qazanır Allah qarşısında, amma xəstə bilmədən, həkimə inanaraq gedir özün əlil eləyir. Ömrü boyu dərmandan asılı olur və s. Əvvəllər qeyd etdiyim kimi, tutalım, biz tələbə olarkən ultrasəs müayinəsi çox az bir xəstəxanalarda var idi. Bugün şükür Allah, elə bir poliklinika, elə bir dövlət və yaxud özəl xəstəxanası yoxdur ki, orada ultrasəs müayinəsi olmasın. Düzdür, ultrasəs müayinəsinin də öz incəlikləri var. Ultrasəs müayinəsinin baxan ucluqları var, datçiklər deyilir. Qalxanvari vəzə baxan datçiklər xüsusi həssas datçiklər olmalıdır. Bu, hər ultrasəs müayinəsində olmalıdır, amma bəzən klinikalar, məsələn, hər bir datçikin ayrıca bir məsrəfi olduğuna görə, onunla baxmırlar, ona pul verib almırlar, adi qarın boşluğu datçikindən qalxanvari vəzədə baxırlar. Təbii ki, bu görüntü səhvdir, istər ölçü baxımından, istər qalxanvari vəzin strukturu baxımından, istər düyünə informasiya vermək baxımından səhvdir. Və təbii ki, bu səhv məlumat da xəstəni səhvən inandırıb yanlış yollara yönləndirir. Ona görə də mütləq qalxanvari vəzin ultrasəs müayinəsi keçirdən hər bir həkim, əgər ultrasəs müayinəsi həkimi, əgər onda o həssaslı datçik yoxdursa, xəstə edilməlidir ki, sənə baxmaq düzgün deyil, get filan xəstəxanaya. Yox, varsa ondan sonra baxmalıdır. Bu bir məqamı. Nə olsun ultrasəs mütəxəssisləri çoxdur. Təsəvvür edin ki, əlimizə kağızlarla gəlirlər, hər hansı bir xəstəxanada, lap tanınmış xəstəxananın bir ultrasəs müayinəsindən keçib, qalxanvari vəz barəsində məlumat yazıb. En, hündürlük, uzun, bəzələri heç onu da yazmır. Tərkibi nədir, nə deyir, yazmayıb, həcmi nədir, nə deyir, yazmayıb, boyun linfo vəzlərindən heç ümumiyyətlə məlumat yoxdur. Bir cümlə ilə yazır, patologiya yoxdur. Baxın, bu da düz deyil. Bugünkü gündə əgər biz məsələnin əsaslı həllindən danışırıqsa, gəlin bizim klinikanın ultrasəs protokoluna baxın. Orada bir dənə məqam yoxdur. Hətta ultrasəs müayinəsinin arxasında düyün varsa, bunun xərçəng olma riski neçə faizdir? Göstəricilərə dünyanın qəbul edilmiş protokollarına əsasən bu faiz belə göstərilir. O demək deyil, burada xərçəng var. Amma düyündə bu xarakterlər varsa, bu qədər faiz halda bunun gələcəkdə mi xərçəngə keçmə təhlükəsi var. Bu, ən azından o ultrasəs müayinəsinin bir siqnaldır həkim üçün. İstər terapevt endokrinoloq üçün, istər cərrah endokrinoloq üçün. Doktor, ultrasəs müayinəsi bizə nələr verir?
Baxın, həqiqətən, məsələn, qalxanvari vəzin diaqnostikasında ultrasəs müayinəsinin rolu əvəz edilməzdir. Nədir birinci? Əllə baxırsan, düyün əllənmir, amma ultrasəs müayinəsinə edirsən ki, dərində və yaxud döş sümüyarğasına inən və yaxud kiçik ölçülü bir düyün var. İçində kalsinat var. O kalsinatı əllə bilə bilməzsən. Bərkliyi əlləyirsən, bərklik də vəzin bərkliyidir, o kalsinatın bərkliyi deyil. Amma kalsinatın olub olmamağın o görsədir. Düyünün qanlanmasının ultrasəs müayinəsi görsədir ki, xərçəngə keçid düyünlərində qanlanma daha çox olur. Düyünün kənarının hamar və yaxud nahamar olmağının ultrasəs müayinəsi görsədir ki, xərçənglərdə nahamar sətlər var. Düyünün ön, arxa və yaxud aşağı, yuxarı ölçüsünü yalnız ultrasəs müayinəsi görsədir ki, bu nisbətin həmin düyünün xərçəng olma ehtimalının böyük rolu var. Düyünün ətraf toxumalara sirayətin ultrasəs müayinəsini görsədir. Düyünün qalxanvari vəzin arxasında mı, üst payında mı, alt payında mı, kənarında mı, medialında mı, lateralında mı yerləşməyən ultrasəs müayinəsi görsədir. Kapsulaya keçidi var mı, yox mu, bunu ultrasəs müayinəsi keçidir. Keçid olan yerdə, xərçəngə şübhə olan düyün tərəfdə boyun servikal limfa vəzlərində böyümə var mı, yox mu, bunu o görsədir. Bu böyümələr reaktiv böyümədir mi? Metastatik böyümədir mi? Bu limfa vəzlərinin içərisində kalsinatlar var mı, yox mu? Digər orqan və sistemlərə sirayət var mı, yox mu? Bunu yalnız ultrasəs müayinəsi görsədir. Baxın, kiçik bir müayinə nə qədər böyük bir informasiya verir. Mən sizə deyərdim ki, praktik həkim üçün ultrasəs müayinəsinin əhəmiyyəti 80%-dən çoxdur. Yəni, artıq xəstə ultrasəs müayinəsi ilə bizim yanımıza gələndə, əlimizlə də ona müayinəni əlavə eləyəndə ən azından 80% halda biz bilirik ki, burada xərçəng olma ehtimalı var, yoxsa yoxdur. Düzdür, bunu dəqiqləşdirməkdən ötürü əlavə müayinə metodları var. Funksion biopsiya, bax o, xərçəngin olub-olmamağını görsədən, bu məhz ultrasəs müayinəsinin nəzarəti altında olmalıdır. Əvvəllər bunu əllə tutardın, düyünün içinə salardın. Sonra bu müayinə dəyişdi, ultrasəs müayinəsinin nəzarəti altında düyünə. Təcəvvürən qalxanvari vəzdə 10 dənə düyün var. Bunun hamısı həkimdə, ona baxan həkimdə, ultrasəs mütəxəssisində. Xərçəngi şübhə yaratmır. Amma ultrasəs müayinəsi altında düyünün biopsiyasının əhəmiyyəti ondan ibarətdir ki, məhz şübhə yaradan düyünün içərisinə keçdiyindən əmin olursan. Ultrasəs müayinəsi altında iynəni salırsan həmin düyünə, ekranda görür ki, düyünün içindədir və hərəkətlərlə oradan hüceyrə götürürsən. Başqa hüceyrələrdən yox ha, baxın, kiçik bir invaziv metoddur, az invaziv metoddur, amma nə qədər böyük əhəmiyyət kəsb edir. Biopsiyadan insanlar qorxur, amma heç bir qorxmağa ehtiyac yox. Bəli, ən tez-tez bizə verdiyimiz suallarını, nə qədər biz açıqlama versək də efirdə, ən tez-tez verdiyi sualı pasientin, birdən xərçəngə çevrilər. İynə ilə zədələnər. Bəli, siz qeyd etdiyiniz kimi birdən başqa yerə düşər iynə. Bax, gözəl sualdır həqiqətən. Biopsiyadan qorxmaq lazımdırmı, yoxsa yox? Bu bir protokoldur. Məsələn, bizdə Azərbaycanda xəstə gəlir, doktor, bir dənə ultrasəs uzun var da əlimdə, bir dənə bulaq, bax, diaqnoz qoy. Bəziləri deyir, ancaq əllə bax, dərman yaz. Bəziləri içində ultrasəs müayinəsindən keçmir, deyir, hormonal analizlərim var, bir dənə bax, buna müalicə yaz. Bu, tamam, yanlış bir fikirdir. Məsələn, dünyada qəbul olunmuş bir protokoldur. Əgər xəstədə düyün varsa və yaxud düyün deyil, vəzin diffuz böyüməyi varsa, amma həkimdə şübhə yaradırsa, mütləq ultrasəs müayinəsi, hormonal müayinə, həkim baxışı mütləqdir o heç, bir də funksion biopsiya olmalıdır. Baxın, funksion biopsiya meydana çıxandan sonra qalxanvari vəz üzərində olan əməliyyatların sayları 10 dəfələrlə azaldı. Ultrasəs müayinəsi elətdirirdilər, 1 santimetrdən böyük düyün varsa əməliyyat olmaz. Niyə? Artıq baxış dəyişib, belə lab 3 santimetrdir, 4 santimetrdir, şübhə yaradan düyün deyilsə, xəstəyə bir şikayət vermirsə əməliyyat eləmə. Hə, düyünün içərisində xərçəngə şübhə hüceyrələri varsa, görüntü varsa, bu düyün xərçəngə keçə bilərmi, bilməzmi? Bu halda da yenə əməliyyatların sayı azaldı, funksion biopsiya meydana gəldi. Biopsiya elədik, baxdıq. Xərçəng var, əməliyyat elə. Yoxdur, əməliyyat eləmə nəzarətdə saxlı. Çünki kalsinatlar, əvvəllər belə bir baxış var idi. Bax, düyündə kalsinatlar varsa, mütləq xərçəng var. Amma indi nədir? Biz endokrin mərkəzi olaraq, ilk olaraq bunu çıxartdıq üzə və bugün şükür Allah, məsələn,
bəlkə də bizdən çox olan yerlər var, amma bu işin pionerləri bizik və bununla da şərəf duyuruq həqiqətən. Doktor, sözünüzü kəsməli olacağım. Reklamlar vaxtıdır. İzləyək, sonra davam edərik. Doktor, buyurun, söhbətimizi davam edək. Orqanizmdə kalsifosfor maddəsi pozulanda D vitamin çatılmazlığından sümüklər əriyir. Ərimədən kalsium keçir qana. Qan hansı orqanı qidalandırırsa, xüsusilə orada bir düyün varsa, düyün nə deməkdir? Yəni, normal anatomik quruluş demək deyil. Burada qan axımı da düz deyil, burada damarın strukturu da düz deyil. O kalsinatlar həmin o düyünün bəlli bir hissələrinə çöküntü verir və bu ultrasəs müayənəsində kalsinatlar kimi görünür. Baxın, biopsi elədik, xərçəng yoxdur, əməliyyat eləmədik, kalsinat var. O qədər xəstələrimiz var ki, kalsifosfor mübadiləsini düzəltmişik, növbəti müayənəyə gələndə heç kalsinat da qalmayıb. Orqanizm özündə olan artıq kalsinatları artıq sormağa başlayır. Baxın, bu nə deməkdir? Bu bir xoşbəxtlikdir, bu bir uğurdur. Bu insanların, deyil, həkimlərin nailiyyətidir, amma insanların gülər üzlüyüdür. Çünki əməliyyatdan hamı qorxur. Əməliyyat ən son haldır. Doktor, elə olur ki, biopsiya informativ olmur. Bu halda dəqiq nəticəni almaq üçün biz nə edirik? Baxın, həqiqətən gözəl sualdır. Bəzən biopsiya da edirik, amma bu düyündə bir informasiya vermir. Məsələn, mən bunun incəliyini istəyirdim tamaşaçılarımıza çatdırım. Tutalım ki, bir düyündür. Gəlir, məsələn, xəstələr 5 cm düyünü gedib biopsi elətdiriblər. Burada düyünün informasiyası kifayət deyil. Düyün nə qədər balaca olarsa, orada biopsiyanın müsbət nəticə vermə ehtimalı daha çoxdur. Çünki təsəvvür edin ki, iğnəni salırsan düyünün içərisinə, 1 cm uzunluğunda geri və arxaya irəliyi geri çəkirsən ki, o iğnənin içərisinə o hüceyrələrdən girsin. Düyünün ölçüsü 1 cm-dirsə, əgər orada xərçəng varsa, ehtimaldır ki, xərçəng o 1 cm diametrdə olan bir sahədədir. Mütləq iğnə oradan bir hüceyrə götürəcək. Sağlam varsa da sağlamla bərabər xərçəng hüceyrəsi də götürəcək. Amma təsəvvür edin, düyün 5 cm-dir, xərçəng onun hər hansı bir hissəsindədir. Ultrasəs müayənəsində görünə də bilər, görünməyə də bilər. İğnəni saldın, onu sağlam yerindən toxuma götürdün və patomorfoloji müayənənin cavabı gəldi, sağlam. Xəstəni buraxdın ki, get əməliyyata ehtiyac yoxdur. Bizim millət də bir dəfə həkimə getdi, dedi, sağlamsansa bir ömür bir də gəlməz həkimə. Amma orada xərçəng var idi. Amma xəstə 3 ay sonra, 6 ay sonra təkrar həkimə gəlsəydi, təkrar ultrasəs müayənəsindən keçsəydi, görəcəkdir ki, həmin düyündə artıq dəyişikliklər əmələ gəlib. Hə, lazım olarsa ikinci dəfə biopsi olunardı. Yox, lazım olmazsa, düyün böyüb və ya şikayət veribsə, artıq xəstə yönləndirilərdi cərrahi əməliyyata, əməliyyat olardı, bu xərçəngdən canın qutarardı. Baxın, yaddan çıxan məqam bizim milli mənsubiyyətimizdən irəli gələn məqamdır. Həqiqətən, biz sağlamlığımıza ən axırıncı baxırıq. Dünyanın hər bir naz neymətinə vaxtda sərf edirik, maddiyyatda sərf edirik, ən dəyərli olan zamanımızda sərf edirik, amma sağlamlığımıza qalanda göz ardına vuruq. Mən də aydəmək bura. Klinikanın içində olursan, vallah bir də görsən, heç həkimə özvü görsən, müayənəyə keçməyə, ən xəstə adamlar da həkimlər olur. Həqiqətən, bu artıq bu bizim bir genetik bir problemimizdir, yəni genotipimizdə oturub. Amma yenə də bax, bu verilişlərin əhəmiyyəti nədən ibarətdir? Danışırıq, məlumatlandırırıq. Biz o qədər təkrarlayırıq eyni şeyi ki, ən azından 10 dəfə deyək, bir dəfə bu xəstənin beyninə girsin, insanın beyninə girsin, gedib heç olmasa bir özün müayənə elətdirsin. Baxın, bu informasiyaların xalqa çatdırılması nəticəsində əməliyyatların sayı görünə qədər azalır. Biopsiya informasiya verməsə, xəstə mütləq təkrar müayənəyə gəlməlidir. 3 aydan sonra, 6 aydan sonra görsək ki, düyündə dəyişiklik var, məsləhət olar, bir də biopsiya olunar. Yox, əgər görsə dəyişiklik yoxdur, nəzarətdə saxlanıla bilər. Bu qədər. Doktor, düyünlü uğurlardan siz danışdınız. Düyünlü uğur, demək olar ki, yəni çox insanda doğrudan aşkar olunur. 10 pasiyentin 7-sində biz düyünlər görürük ultrasəs müayənə zamanı. Amma bu demək deyil ki, hər pasiyenti biz əməliyyat eləməliyik və ya müalicəyə ehtiyacı var. Hər şey düyünün təbiətindən asılıdır, yəni tərkibindən. Xoş xasəli də ola bilər, bəd xasəli də. Mən istəyərdim ki, bu tərkibindən asılı olaraq düyünlü uğurun proqnozu necə ola bilər? Gözəl sualdır. Həqiqətən, məsələn, gəlin bütün
əhalimizi ultrasəs müayinəsindən keçirdik. Ən azı 50-60%-ində bu və yaxud digər ölçüdə düyüm var. İstər bir dənə olsun, istər bir neçə dənə. Ölçüsündən də fərqli olaraq. Amma bu o demək deyil ki, bütün bu düyünlərin hamısı xərçəngə keçir. 100 düyünlü zobu olan adamın, baxın, təsəvvür elə ki, 100 adamın müayinədən keçirdiyi, onun 50-sində qalxanvari vəzində düyüm var. O 50 nəfərin cəmi 5%-ində xərçəngə keçmə riski var. Riski. O risklərin içərisində də 1-2 faiz halda xərçəng olma ehtimalı var. Baxın, bu faizlər azaldıqca, demək ki, bu problemdən əziyyət çəkən insanların da sayı azalır. Mən ötən verilişlərimizdə qeyd etmişəm, məsələn, Avropada, Amerikada, Asiyada fərqi yoxdur. Bütün həyatını dəyişmiş insanlar təftiş olunur, meyitlər yarılır. Diaqnoz təsdiq olunmaqdan ötürü, ölümün səbəbi aşkar olunmaqdan ötürü. Və təsəvvür edin, 30-33% meyitlərdə, yəni təqribən 10 xəstənin üçündə, 10 meyidin üçündə qalxanvari vəzində xərçəng hüceyrələri var. Halbuki bu adam avtomobil qəzasından ölüb, ürəkdən ölüb, insultdan ölüb və yaxud başqa bir orqanın xərçəngindən ölüb hətta. Amma qalxanvari vəzin xərçəngindən ölməyib. Demək ki, bütün bu nəticələri, statistik bilikləri analiz eləyərkən belə nəticəyə gəlmək olar ki, qalxanvari vəzin xərçəngi elə də ölümdən qorxudacı, ölümü aparıcı bir xərçəng deyil. Məsələn, biz cərrahlarda, ümumiyyətlə, tibdə belə bir qarğış da var. Deyir, sənin xərçəng olacaqsansa, qalxanvari vəzin xərçəng olasan. Bu, həqiqətən də belədir. Yəni, xoş gedişlisidir, düzdür. Ağır gedişlisi də var. 1% hallarda qalxanvari vəzin xərçənglərinin arasında anaplastik xərçəng deyilən növ var. Bu da adətən olur 55-60 yaşından yuxarı insanlarda. O da vaxtında diferensial olunan xərçəng, o xoş gedişli xərçəngə əncam çəkməyən insanlarda bu yaşla əlaqədar olaraq, hüceyrələrin qocalmağı ilə əlaqədar olaraq bir növ başqa bir növə transformasiya olur, şəklini dəyişir. Bu halda anaplastik xərçəngə keçə bilir və ona görə də məhz anaplastik xərçənglər məhz 55-60 yaşından yuxarı insanlar nəslin nümayəndələrində daha çox aşkar olunur. Bu da 100 xərçəngi olan insanın birində aşkar olunur. Yəni, bu çox ildırım sürətli gedən bir xərçəng növüdür. Əməliyyat eləsən də, eləməsən də xəstənin ömrü 6 aydan 1 ildən artıq deyil. Əməliyyat eləməyində də məqsəd odur ki, insanın heç olmasa yerdə qalan həyatını komfortla yaşamağını təmin edəsən. Nəfəs borusuna yaşayır, dəridə yara əmələ gətirə bilir, boğur, xəstəni nəfəs borusuna elə keçir ki, hətta heç vaxt traxastomik trubka qoymağa yer də qoya bilmirsən. İnsan boğulur, ölür, zülüm çəkir, ölür. Ona görə də vaxtında üstünə düşərsənsə, anaplastik xərçəngi götürərsən, ən azından nəfəs borusunu azad eləyərsən ki, insan yiyib, rahat yiyisin, nəfəs alsın, düzdür, uzaq metastazlardan onsuz da bu xəstəni ildırım sürətli aparacaq bu xərçəng növü. Amma ən azından o yerdə qalan 6 ay mı deyim, 1 ilimi komfortla yaşamış olur. Hə, tanınan növ xərçənglər, məsələn, papilyar növ xərçəngdir, folikulyar növ xərçəngdir, bunlar demək olar ki, ən yüngül gedişdir. Papilyar daha yüngül gedişdir. Məsələn, Yaponlarda bir payda tanınan papilyar növ xərçəng varsa, cərrahana deyir ki, bir payımı götür, o biri payıma əl vurma. Düzdür. Bu o demək deyir ki, hər xərçəngi olan gedib həkimə deməlidir ki, bir payımı götür. Elə deyil. Əgər o biri pay tam sağlamdırsa və vəzin içərisindəki düyündə xərçəng varsa və biopsiya eləmirsən, orada papilyar növ aşkar olunursa, ultrasəs müayinəsində görürsən ki, bu düyünlə bu xərçəng kənara keçmirsə, boyun limfovəzlərində böyümə yoxdursa, təbii ki, bu da kifayət deyil. Gəldi xəstə masaya, əməliyyat masasına, əməliyyat qərarı verildi, cərrahla birgə qərara gəldik. Məsələn, mən xəstələrimlə mütləq əməliyyat önü danışıram, əməliyyat sırasında yaxınları ilə danışıram. Nəyə görə? Açıqlama verəcəm. Xəstə gəlib, gənc adamdır, cavan xanımdır, ailəlidir və yaxud ailə qurmaq fikrindədir. Dünyaya uşaq gətirmək arzusu bütün xanımların istəyidir. Biopsiya eləmişik, balaca bir düyüm var, 1 santimetr, santimetr yarım xərçəng hüceyrələri və yaxud xərçəngin şübhə hüceyrələri aşkar olunub. Amma ultrasəs müayinəsində görünür ki, bu xərçəng kənara keçməyib, vəzi əhatə eləməyib, belə düyünün içərisində də qalıb, o biri payda sağlamdır, hormonları da norma daxilindədir. Baxın, biz bu gənc xanımı götürdük masaya, vəzi tam götürdük,
xəstə ömrü boyu dərmandan asılı olur. Sabah bunun hamiləliyi var, başqa xəstəliklər keçirməyi var, ilin fəsilləri var, çəkisinin artıb azalmağı var. Heç kim sığortalı deyil ki, gələcəkdə mədə bağırsa xəstəliyi keçirtməyəcək. Çünki keçirtdikcə sorulma prosesində azalma olur. Tam xəstə vərdiş edib 100 ilə getməyi dərman, 100 qəbul edir, amma ola bilərsin 200 ehtiyacı var. Bu çatmamazlıq fonunda xəstədə bütün maddələrin müalicəsi pozulacaq, digər problemlər yaranacaq. Hamının sualı budur. Doktor, bir pay götürdüm, bəlkə o biri payda da əmələ gəldi. Həqiqətən ətraflı başa salanda və insanın sinir sisteminin iradəsi möhkəmdirsə, deyir doktor, gələrəm müayinəyə 6 aydan bir, əmələ gələrsə, orada da xərçəngə şübhə olarsa, düyün əmələ gələ bilər. Baxın, 50-60% əhalidə varsa, əməliyyatdan sonra, bir paydan sonra, gələcək illərdə orada da bir kiçik düyün əmələ gələ bilər. Amma bu düyün o demək deyir ki, bu da xərçəngdir. Şübhə yaradacaq düyündən bir biopsiyayla bax. Hə, xərçəng olsa, onu da əməliyyat eləyərsən. Bəzən insanlar nədən qorxur? Birdən gecikərəm, doktor. Bax, onu demək istəyirəm ki, xərçəngin inkişafı, həmin bu tanınan növ xərçəngin inkişafı çox uzun müddət çəkir. Yəni, siz 6 aydan da bir, 1 ildən də bir, heç olmasa ultrasəs müayinəsinə gəlsəz, ən azından onu vaxtında tutmaq olar. Hə, yox, siz gedərsiniz 10 ildən, 20 ildən sonra gələrsə, buna bir şey demək olmaz. Doktor, indi qayıdaq müayinə növlərinə. Ultrasəs müayinəsi və s. siz bunlara açıqlama verdiniz. Amma bilirik ki, orqanın funksiyasını bilmək üçün mütləq biz hormonal müayinədən keçirməliyik pasiyenti. Elə analiz var, ömürdə bir dəfə verilir. Elə analiz var, tez-tez təkrar olunmalıdır. Bu da fərqlidir hamilələrdə, yaşlılarda, dərman atan pasiyentlərdə. Mən istəyərdim ki, bu barədə də biraz açıqlama verəsiniz. Yəni, pasiyentlərimizin informasiyası olsun. Əlbəttə, növbəti müayinə, bayaq sadalan əllə baxdıq, ultrasəs müayinəsi ilə biopsiya elədik. Hormonal müayinələrə gəldik. Hormonal müayinələr əhəmiyyəti çox böyükdür. Funksiyası nədən ibarətdir? Bu qalxanvari vəz nə dərəcədə işləyir? Nə dərəcədə dirijorluq eləyir, o qeyd etdiyimiz kimi. Hormon çoxmu ifraz eləyir, azmı ifraz eləyir? Bu, bizdə nəyi diferensiyasiya etməyə kömək edir? Bu xəstədə zəhərli zob varmı? Xaşimoto xəstəliyi varmı? Yoxsa subklinik, yəni keçici olaraq istər artıqlıq, istər azlıq fazası varmı? Çünki, bax, məhz bu hormonal müayinə olmasa, müalicənin düzgün istiqamətini seçə bilməzsən. Xəstə gəlir əlində hormonal analizlə, TSH baskılıdır, aşağıdır, amma FT4, FT3 norma daxilindədir. Xəstəyə deyiblər, səndə zəhərli zob var, zəhərli zoba görə müalicə yazıblar, səhvdir. Və yaxud xəstə gəlib, TSH biraz yüksəkdir, amma qalxanvari vəzin hormonları normaldır. Xəstəyə götürüblər, hormonal dərman preparatları yazıblar, səhvdir. Baxın, müalicə səhv aparıldı. Vəzi baskıladıq. Vəzin işləmək qabiliyyətini belə öldürdük. Və yaxud işləyən vəzi əksinə azaltdıq. Bu, artıq müalicənin səhvliyidir. Burada səhv kimdə oldu? Onu müayinə edən həkimdə oldu. Bu, həkim səhvidir. Yəni, analizlər bu sahəni dəqiq bilmədiyinə görə. Bəzən hətta TSH gəlir yuxarı, yüksək. Bu, qalxanvari vəzin çatmamazlığı deməkdir. Xəstəyə əksinə olaraq merkazalil, tirazol qrupu dərmanlar yazırlar. Vəzi daha da öldürürlər. Bu, həqiqətən gülünc bir vəziyyətdir. Çünki xəstə, məsələn, rayon xəstəxanasında, kənd xəstəxanasında bir həkimləri var, yəni anlayışı yoxdur. TSH yüksəkdirsə, demək ki, burada zəhərli zob var. Əksinə deyək. Bakının özündə də var. Bakının özündə də var. Yəni, bu artıq yol verilməz hallardır. Bu da niyə yol verilir? Xəstə həkimin düzgün seçmir. Hər bir sahə ilə məşğul olan bir mütəxəssis qrupu var. Əgər səndə qalxanvari vəz problemi varsa, sən endokrinoloq yanına getməlisən. Nə terapevt, nə kardiolog, nə nevropatolog. Tanış həkimə yox, endokrinoloq yanına get. Hə, get tanış həkimindən, məsləhətli bir endokrinoloq soruş, ona get. Bu, başqa bir məsələ. Amma get həkimə, sən ala mənə də bir dərman yaz. Yəni, həkimə getsə dərd yaradı. Qonşumun zobu vardı, bu şikayətləri var idi. Nə dərman atırdım, mən də o dərmandan almadım. Sadiq doktor, sözünüzü kəsməli olacam. Reklamları izləyək, sonra devam edərik.
endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Avropa Endokrin Cərrahi Cəmiyyətinin bir toplantısıdır. Avropanın bir ölkəsində, hansında isə yadımda deyil. Orada Amerikadan bir yaşlı cərrah var idi, 80-in üzərində. Onun bir sözü, o artıq praktik cərrahdır. Bilirsiniz, biri var həkimlər oxuduqlarını danışırlar, biri var praktikasına əsaslanıb danışırlar. Məsələn, mənim ən böyük hörmətim o praktikaya əsaslanıb danışan cərrahlardır. Heç onun sözü yadımdan çıxmaz. Deyir ki, qalxanvari vəzin xərçəngləri var ki, İstəyirsən ona heç nə eləmə, ona heç nə olmur. O xəstəyə heç nə olmur. Elə növ xərçənglər varsa, neynəsən də xeyri yoxdur. O xərçəng o xəstəni aparır. Həqiqətən də bu belədir. Yəni, biz də artıq yaşlandıqca bu sahədə, təcrübəmiz artdıqca, praktik bilimiz, fəaliyyətimiz artdıqca, əməliyyat sayı daha çoxaldıqca bunun şahidi oluruq. Həqiqətən də bu belədir. Yəni, xərçəngdir 1 santimetr, qeyd etdiyim, cavan xanımdır. Mən öz qızımı o xəstənin yerinə qoyuram. Öz qızım olsa neyniyərəm? Hamısını götürərəmmi? Vallah götürmərəm. Düzdür, İraq-İraq, xərçəng, bütöv vəzi əhatə eləsə götürərəm. Amma bir düyünün içərisində kifayətlənirsə, ətraf toxumalara keçmirsə, bir pay götürərəm. Niyə balamı əlil eləyim? Balamı dərmandan asılı vəziyyətə qoyum. Eləcə də əməliyyat elədiyim hər bir insan mənim balam olmasa da kiminsə balasıdır, bizim vətəndaşımızdır. Anasıdır, atasıdır, qardaşıdır. Yəni, işə yaraşanda da məncə şərəflə yanaşmaq lazımdır. Çünki, ümumiyyətlə, bu patologiyanın ətrafını bilmirsənsə, yanaşma. Hə, xəstəyə dinən get, ən azından, onu da deyirsən xəstə. Doktor, birdən neçə ildən sonra əməliyyat oldum, dedim, bax, o 20% hal təşkil edir. Yəni, 100 xəstənin 20-sində təkrar əmələ gəlmə şansı var. Amma ola bilər, sən əməliyyat olarsan 5 ildən sonra, 10 ildən sonra, 30 ildən sonra, ən azından bu 5 il, 10 il, 30 il sağlam yaşayırsan, dərman atmırsan. Bədənivi, kimyəvi dərman preparatından asılı vəziyyətə salmırsan. Həkim tərəfindən buraxılan səhvlər, xəstənin seçimi tərəfindən buraxılan səhvlər və mən bunu, məsələn, əvvəllər bilmirdim. Artıq indi bir klinikada rəhbərlik elədiyim üçün, çünki laborator müayinəyə də məsuliyyət daşıyıram, ultrasəs müayinəsinin dəqiqliyinə də məsuliyyət daşıyıram, həkimlərin xəstələrlə davranışına da məsuliyyət daşıyıram. Məcburən o biri sahələrə də başvurmaq qərarına gəldim və həqiqətən həqiqətlər üzə çıxdı. Burada laboratoriyanın böyük əhəmiyyəti var. Laboratoriya o müayinələri elədiyi reagentlərin keyfiyyətinin böyük əhəmiyyəti var. O reagentlərin hansı şəraitində saxlanılmağının böyük əhəmiyyəti var. O reagentlər hamısı xarici dövlətlərdən alınır. Biz, məsələn, Avropadan alırıq. Avropadan gətirilmə qaydalarında böyük əhəmiyyəti var. Təsəvvür edin, reagentlər, məsələn, 8 dərəcə temperatura qədər saxlanılmalıdır. İndi qışdır, alındı, lap tutalım o lazım olan səviyyədə gəlməsə də, 8 dərəcədən yuxarı temperatur yoxdursa, lap havada gəlsin, samolyotla gəlsin, avtobusla gəlsin və s. ilaxıra, o pozulmur, yəni onun göstəriciləri də yaxşıdır. İndi siz təsəvvür edin, yay fəslidir, laboratoriya reagent alır, çöldə 40 dərəcə isti var, Avropada da elədir, orada da elədir. Lap buz da qoydular yeşiyin içinə, buz əridi, saxlanma müddəti pozuldu, gəldi burada gömrüyü də qaldı günlərlə. Baxın, bir günə çatan şey 10 günə gəldi, 15 günə klinikaya çatdı, nə qədər reaktiv almışsan, onun göstəricilərində dəyişiklik ola bilər. Bu isə nədə özünü göstərir? Müayinələrin qeyri-düzgün nəticəsində. Qeyri-düzgün nəticə, həkim də ona, həkim yazıq neynəsin, baxır ona, ona əsasən nəticə verir, ona əsasən müalicə edir. Bax, biz ona görə də klinik olaraq bütün bu şeyləri düşündük, düzdür. ISO sertifikatı almış laboratoriyalar var, gözəl laboratoriyalar var, həqiqətən. Gözəl də işləyirlər. Amma mən özümə inanıram. Biz o reagentləri özümüz klinik olaraq alırıq. Özümüz onun gətirilmə şəraitində məsuliyyət daşıyırıq ki, sabah xəstələrimiz bizdən şikayət etməsin. Xəstələrimiz bizdən narazı qalmasın. Bax, bütün bu incə məqamlar göz önündən qaçırılmamalıdır. Çünki bunlar son nəticə etibarilə
diagnostikanın, müayinənin, müalicənin istiqamətini, keyfiyyətini dəyişə bilən bir faktorlardır. Ona görə də əsl söhbət, əsl müayinədən, diagnostikadan söhbət gedirsə, məhz biz ona görə bu qərara gəldik ki, endokrin mərkəz yaradaq. Endokrin mərkəz yaradaq ki, biz burada bizə müraciət edən pasientlərə yox cavabı verə bilməyik, hər şeyimiz olsun. Düzdür, bəzi müayinələr, metodlarımız var, məsələn, instrumental müayinə, tutalım bir densitometriya. Hələ ki, bizdə yoxdur, onu başqa bir xəstəxanalara göndəririk, ixtisaslı həkimlər yanına xəstə, amma nəticə ilə qayıdır. İnşallah bizdə də olacaq o. Yəni, bugünkü gündə əsas o vacib olan o faktorlardır. Laboratoriya müayinələrimiz ən üst səviyyədədir, ultrasəs müayinəmiz ən üst səviyyədədir, funksion biopsiya ən üst səviyyədədir. Həkim müayinələrimiz də şükür Allah, bütün həkim kollektivimiz hamısı praktik həkimlərdir, xaricdə təhsil almış həkimlərdir, xaricdə ixtisas yapmış həkimlərdir. Yəni biz bu xidməti ən azından maksimal qaydada biz endokrin mərkəzində qurmuşuq. Ona görə də bizə müraciət edən endokrinoloji patologiyadan əziyyət çəkən insanlara maksimum da olmasa 100% ona yaxın bir xidmət görsədə bilirik. Bu isə böyük bir nailiyyətdir. Doktor, mən də endokrin mərkəzinin bir həkimi kimi deyə bilərəm ki, bu il bizim üçün çox zəngin və maraqlı keçib. Mən istəyərdim ki, bugün həm də bizim sonuncu buraxılışımızdır 2017-ci ildə. Mən istəyərdim ki, siz bizim pasientlərimizə tövsiyə verəsiniz və sizin sözünüz. Çox sağ olun son sözü də mənə verdiyiniz üçün. Həqiqətən 2017 bizim üçün ağır il oldu. Amma bunun ağırlığına baxmayaraq, bir endokrin mərkəz kollektiv olaraq biz bunun öhdəsindən gələ bildik. Məsələn, bəzən xəstələr mənə deyir ki, doktor, biz sizin yanınıza gəlmişik, amma sizin köməkçiniz qız məni qarşıladı. Hə, qız ona görə qarşıladı ki, sizdən anamnez toplasın, amma ən azından mənimlə mütləq görüşəcəksiniz və mən təlimatlarımı verəcəm. Amma xəstə artıq dərmanı nə cür qəbul etməlidir, onu xanım daha ətraflı sizə başa salacaq. Yəni, biz istəyirik ki, xəstə bir adamdan asılı olmasın, bütün kollektivdən. Yəni, bizə şikayəti olanda, sualı olanda, bizim klinikaya zəng vuranda ola bilər, məsələn, mən maşın sürərəm və yaxud əməliyyatda olaram, telefonum bağlı olar, amma xəstə məlumatsız qalmasın. Ən azından ona qəbul edən, müraciət edən həkimlə kontakt yarada bilsin və yaxud başqa bir kontakt yarada bilsin. Çünki biz mütləq protokol əsasında işləyirik. Xalqımızın qarşıdan gələn yeni ilini təbrik edirəm. Hər kəsə can sağlığı, uzun ömür, ailə səadəti, xoşbəxtliyi arzulayıram. Hər kəsə sağlam ömür arzulayıram. Sağlam ömür arzulamaqda artıq keçdim vətəndaşdan həkim qisminə. Həkim olaraq nə arzulayıram? Sağlam həyat arzulayıram. Çünki sağlamlıq insan həyatında, o Aristotelin sözü olmasın, deyir, hər şey demək deyil, lakin sağlam olmayanda, sağlamlıq olmayanda hər şey heç nədir. Hörmətli tamaşaçılar, Endokrin Mərkəzin həm rəhbəri kimi öz adımdan, eləcə də bizim bütün kollektivimiz adından bütün bu arzulardan, təbriklərdən sonra biz şəxsən kollektiv olaraq sizin sağlamlığınızın keşiyində durmağı özümüzə böyük şərəf bilirik. Həqiqətən şərəf bilirik. İnşallah gələn il növbəti ilimiz uğurlu olar hamımıza və biz də sağlıq olsun verilişi olaraq müxtəlif proqramlarda, müxtəlif məlumatlarla yenə də sizin sağlamlığınızın keşiyində durarıq inşallah. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Sadiq doktor, çox sağ olun. Mən də sizin təbriklərinizə qoşuluram və qeyd etmək istəyirəm ki, hörmətli tamaşaçılar, bizim klinikada, endokrin mərkəzdə hal-hazırda aksiyalar keçirilir. Həkim müayinəsi, instrumental müayinələr, laborator müayinələr hər birinə endirimlər. Sonda da bir həkim olaraq arzumuz budur ki, heç vaxt xəstələnməyəsiniz. Amma hər hansı bir probleminiz olarsa, endokrin mərkəz bütün kollektivi ilə xidmətinizdədir. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın.